Ben kabarda Ramazan geldi, Allah bizi yetiştirsin ona. Məni qardaşlar sual verirlər ki, yəni bunu ərəb dilini oxumaq daha fəzilətlidir, sırf ərəbcə. İndi ərəb dilini bilməyənlər var, dedi, başa düşməyənlər var, dili daha doğrusu. Yoxsa tərcümə ilə, yəni həm ərəb, həm tərcümə, nə cür məsələt görürsən? Ne qardaş demişkən, Ramazanda daxil, Ramazanda. Səndən tələb olunan çoxlu tilavət eləməkdir. Ərəb dilində yazılan deyil. Yox da təbii ki, söhbət ərəb dilindən gedir. Ərəbcə oxuyanlar da ərəb dilindədir. Azərbaycanda oxumaqda belə deyək də, savab yoxdur. Nə mənası savab yoxdur? Sən hər hərfinə savab qazanmırsan. Sən savabı hardan qazana bilərsən ərəb belə oxuyanda perevodla? Ki Allah dinini öyrənmək istəyirəm. Görüm Allah Taala məndə nə isə tədbir eləmə düşünmək üçün. Amma fəzilət təbii ki, söhbət Ramazanda ərəb dilinin tilavətindən gedir. Və ərəbcə oxuyursan da səndən tələb ondan çoxlu oxumaqdır, çoxlu. Bir dəfə xətm elə, bacarsan 2 dəfə, 3 dəfə, nə qədər bacarsan bir o qədər. Tədəbbür eləmək, yəni mənalara baxıb düşünmək vaxtı deyil Ramazan ayında. Sənin 11 ayın var da, sən 11 ayda sənin nə mane olur ki, sən 11 ayda belə deyək də mənasına baxıb düşünə bilirsən də, ayəni oxusan ərəbcə, sonra baxsan perevoda görürəm Allah nə deyir. Ərəbcə oxusan amma belə oxuyursan günlərlə, aylarla, belə xətm edirsən deyək. Amma Ramazanda məqsəd nədir? Çoxlu tilavət eləmək, çoxlu Quran oxumaq ki, bu ən əfsəl ibadət. Sələflər həmişə bunun üstünə oldu. Amma qeyri Ramazan günlərində, aylarında, hə, sən artıq tədəbbür edərək oxuyasan. Düşünərək, çünki nə qədər çox oxusan, tədəbbür eləsəm, nə vaxt insan tədəbbür eləyir? Nə vaxt? Tədəbbür eləmək nə deməkdir? Birisi tədəbbür eləmək. Düşünmək də anlamaq, təfəkkür edəmək. Nə vaxt olur o? Mənanı başa düşəndə. Düzdür yoxsa yox? Sən mənanı başa düşməsən, tədəbbür eləyə bilərsən? Heç zaman. Onun görə mənasını məcbur o baxmağa ki, niyə tədəbbür eləyə bilək? Oxuyursan, Allah məndən görür nə isə, ya yuhannas, ey insanlar. Qəcəətun məuzatun, Allah sizdən sizə bir məuzə gəlib, hidayət gəlib, nur gəlib, buşra gəlib və s. Və yoxsa Allahın sənə xitabı var cənnətlə, cəhənnəmlə, əvvəlki ümmətlərin qissələri. Bunlar hamısı nə üçündür? İnsanın qəlbinin təsirlənməsi üçündür. İnsanın qəlbinin yumşalması üçündür, insanın əməllərinin salih olması üçündür. Qəlb yumşalmasa, qəlb təsirlənməsə, səncə bunun əməllərində salih əməllər törənər qıldır. Xeyr, heç o sərt qəlbdən salih əməl gözləmə. Quran da insanın qəlbini yumşaldığın ən başlıca səbəbdir. Çünki Allah deyir ki, "Lov anzalnə həzəl Qur'anə alə cəbəlin lərəəytəu xaşiən mütəsəddən min xəşyətillah." Əgər biz bu Qur'anı dağlara nazil etsəksən, o dağları Allah qorxusundan paramparça olduğunu görərsən. Gör, Qur'an yəni o cür əzəmətli bir kitabdır ki, o sərt qayaları belə toz torpağa çevirir. Amma İbn Qayyim rahimehullah demiş ki, bugün nə qədər insanlar var ki, deyir, onların qəlbləri o dağlardan, qayalardan da sərtdir. Ət parçası dağdan, qayadan sərt ola bilərmi belə baxanda? Ətdə qardaş. Daşdan, dağdan, qayadan niyə sərtdir? Günahlar. Görsən, qardaş. Quran da onu əritməyəndən sonra onu ancaq cəhənnəm odur əridəcək. Necə bir qeyb rəhmanlar deyir. Deyir, ona görə ki, Allahın deyir, hikmətdən deyir, bu müxalif deyir ki, əgər bir insanın qəlbi Quranla ərimirsə, onun qəlbini əridəcək mütləq cəhənnəm odur var. Sonra deməsin ki, mən Allah niyə azab edir? Sənə dünyada fürsət idi sən yumşalmağın üçün, qəlbdən sərtliyin qalxması üçün. Qəlb yumşalanda, mülayimləşəndə insan salih əməl sahibi olur. Əsas da qəlbdə insanın burası düzəlməyəndən sonra qardaş, əzalarından bir şey gözləmə. Allah Rəsulü həsəd edir, fil ələ fil cəsədi mutqa, bil ki, cəsədə bir ət parçası var. O, hə, salih olarsa, əməllər salih olar, əzalarsa, o, körlənarsa, digər əzalar da körlər, o da nədir qardaş, Allah da nə deyir? Biz qəlb, hər şey buradan törənir. Bura yaxşı olanda artıq əzalardan salamat əməllər törənir. Quran da insanın qəlbini yumşaldan ən başı səbəbdir. Onu sərt qəlbli insanlara məsləhət ki, çoxlu Quran oxusun, tədəbbür edərək, mənasına baxaraq. Sərtlik qəlbindən çıxsın. Bu adam kobuddur, sərtdir, aqressivdir. Ola bilər ki, Quran tilavəti azdır onu görə elədi. Çünki çoxlu Quran oxusaydı qardaş, mənasını başa düşərək, onun qəlbi yumşalmalıdır, labüddür. Yumşalmırsa deməli tədəbbürlə oxumur, düşünmədən oxumur, fikirləşmir, təfəkkür eləmir, görə Allah məndən nə isə, xitabı nədir? O qədər ailə keçir, tövhidlə bağlı, əqidə ilə bağlı, əxlaq ilə bağlı. Cənnət, cəhənnəm ayələri, bizdən əvvəlkənin hekayələri, bunlar insana təsir etməlidir, yoxsa yox, qardaş, normal halda təsir eləməlidir. Niyə təsir eləmir? Deməli, ya tədəbbürdən oxumaq, ya da ki, ümumiyyətlə oxumağı azdır, ona görə qəlb sərtləşmir, faydalanmır. Onun üçün Quran oxumağın böyük ibadəti bunu öyrənmək lazımdır və Ramazanda da əfzəl çoxlu tilavət eləməkdir, başa düşməsən də, oxu, 1, 2, 3, 4 xətm elə. Geri Ramazan günlərində isə bir ayə oxumağın xətm eləməkdən sənin üçün daha yaxşı. Əgər tədəbbürdən oxuyacaqsansa. İbn Qayyim Rahimehullah deyir ki, tədəbbür edərək, düşünərək bir ayəni oxumaq tədəbbürsüz Quran xətm eləməkdən xeyirlidir.
Çünkü sen bir tane ayı okuyabilirsin. Başa düşerek, tedbir ederek, düşünerek. Allahu akbar, Rabbim benden neyse. Senin bütün hayatın değişebilir. Vallahi bütün hayatın değişebilir. Yani öyle tesir edebilirsin. O kadar düzelersen, salih insan olarsan, laf belə xeyrxalq insan olabilirsin. Bir tane ayı senin bütün hayatı değişebilir. Bizden evvelki başına gelip bu şeyde. Bir ayı eşdir, düşünür, Allahu akbar, tövbe edir. O da salih bir insan. Ne kadar böyle kişiler var sələflərin halından. Sahabeden tutmuş daha sonrakilere kadar. İndiyin özünde de böyle. Ne kadar adamlar var ki, kardeş, vallahi bir ayını kardeş okudu. Gittim fikirləşdim, sabaha namaza başladı. Olur, niye? Başa düşüb de ne deyir? Düşünüm ki, subhanallah, bu ne kəlmədi bu mənə dedi. Gedi fikirləşir, mənə bu ayan dedi. Otur aya üzerinde fikirləşir. Allah Resulü öyle olub ki, bir gecədə bir ayanı səhərə kimi oxuyub. Qiyam namazında. Bu əzəmətli ayələrdir. Çünkü təsir edir adamı. Onun ki, hər bir insanın onda hansı yerdə nöqsan varsa, naqsdir. O ayələr çoxlu oxusun öz üzərində. Taş adam xəsisdir, məsələn. Xəstələr haqqında o ayələr oxusun. Adam, məsələn, namazı səhlənkardır. Namazla bağlı ayələr oxusun, münafiqlərlə bağlı ayələr oxusun ki, bu namazı səhlənkarlıq kimi sifətlərindəndir. Münafiqlərin, o onda biraz nəsuliyyət yaransın. Çox oxusun, eyni ayə məkəbə 10 dəfə oxusun düşünərək, 10 dəfə, 20 dəfə, 100 dəfə. Bu adama təsir etsin deyə. Adam şəhvətlərə meyillidir, qoy əzabla bağlı ayələr oxusun ki, şəhvətlərin sonu cəhənnəm odur. İnsanı həlak edir, bu haqda ayə hədsə, qoy dəfədən oxusun məsələn, oxu, oxu. 5, 10, 15, 20 dəfə düşünərək ki, mənim aqibətim nə olacaq, əgər mən özümü düzəltməsəm. Ölümlə bağlı olan ayələr. Bu əməl üzərində ölsəm mənim aqibətim nə olacaq? O da nə vaxt keçər? Təbii ki, tədəbbür edərək də qarşı düşünərək. O yoxsa da quru-quru oxu. Belə deyil. On bir hərf onun savabdır. Amma Quranın nazil olma səbəbi bu deyil axı. Liyəddəbbəru ayətihi və liyətəzəkkərə ulul əlbəb. Budur mənası. Quranın nazil olma səbəbi budur. Biz sənə mübarək Quran nazil etdik ki, nəyə görə? Ayələri üzərində düşünsünlər deyə və ağıl sahibləri ibrət alsınlar deyə biz sənə bu mübarək kitabı nazil etdik.